2 sot yarımda şəxsi tikili 2 otaq. Bax, işıq sayğacı, bu da qaz sayğacı. Düz 190-ın yeni astanovkası var, son dayanacağı. Düz onun dayanacağına 50 metr məsafədə 2 sot yarımdır. Bax görürsüz həyətyan ərazisini. Su baseynisindən belə hər şey var. Hər şey tikiblər də. Addenli quyu suyu özünə məxsusdur. Evdə gördüyünüz kimi 2 sot yarımdır. Sağ sol tərəfi də məsafəlidir. Yəni keçid eləmək mümkündür arxaya. Belə bir ev. Sağ tərəfindən də arxaya keçid var. Arxada da harasa metr yarımdan çox məsafə qoyublar. Girdiyi belə bir koridordur gördüyünüz kimi. Sağ tərəfdə sanitar qovşağıdır. Sanitar qovşağının ölçüsü də genişdir. Aksesuarlarına belə hamısını qoyub. İran peçi ilə də ev qızdırırlar. Yerimiz laminatdır. Giririk. Giririk bura bir otağımız. Gördüyünüz kimi qoşa daşdır. Raşotkalarına qədər hamısı vurulub. Bu ikinci otaq. Otaq ölçüləri genişdir. Yəni otaq ölçülərinə söz yoxdur. Plus da bura mətbəx. Mətbəx hissəni çəkmirəm, amma tam təmirdir. İçəridə ailə var deyə çəkiliş eləmirəm. 36.500-dür. Qaz, işıq, su da var.